Ay bibim, ay xalam, ay canım ciyərim. Sənə bir dənə şey tapmışam ki, canın qurtardı dayı. Gedib 10 min, 15 min cehizə verməyə ehtiyac yoxdur. Günə 7 manat 50 qəpik ilə qızı köçürürsən, qurtardı getdi. Sənin üçün bir dənə full komplekt düzəlmişəm. Cehiz dəsti. İçində hər şey baba. Divanı, termosu, üstündə yataq dəsti, üstündə televizoru axırda, üstündə hələ 6 nəfərlik yemək masası açılıb bağlanan. Gəl gör nələr var. Gəl bura. Burada termosu açılıb bağlanan. Jurnalist üstündə verəcəm. Burada siyirmələr var. Bax, 3 dənə qəşəng siyirməsi var burada. Burada da həmin siyirmədən 3 dənəsi var. Yataq, üstündə matrası hədiyyə, bax. Üstündə matras hədiyyə, balışları qəşəng üstündə. 6 nəfərlik yemək masası. Bunu verdin ha. Sənə deyəcəklər ki, gör qaynanam nə qəşəng şey göndər. Hələ bilirsən qurtardı. Bir dənə qəşəng divan üstündə. Nə boyda 3 metrəlik Montana ilə işlənmiş ən super divan. Tək elə bunun qiyməti 2000 manata yaxındır. Hələ bibi qurtarmadı. Gör nə var hələ üstündə. Bu televizor üstündə məndən sənə hədiyyə. Bu dəsti alırsan hamısını. Günə 7 manat 50 qəpik. Bibi 7 manat 50 qəpik ödəyirsən, bu televizorda üstündə hədiyyə alsan, qızı köçürtdün getdi, jurnal da üstündə. Bundan qəşəng Azərbaycanda ikinci bir təklif yoxdur. Özdə bibi, bunlar tək şəxsiyyət vəsiqəsi ilə heç yana çıxmır. Bir dənə zəng etsən, ay bala mənə bunu göndər, qurtardı getdi. Başqa söhbətə ehtiyac yoxdur. Gəl bibi can, gəl al bunları, gəl. Allah xoşbəxt eləsin.